Seymur Əzizi ilə bağlı bu gün yenidən məhkəmə keçirildi. Dünən də məhkəmə olmuşdu. Apellyasiya şikayəti siz vermişdiniz. Bu gün isə polis rəisinin şikayəti əsasında baxıldı. Nə baş verdi? Bəli, tamamilə doğrudur. Biz dünən apellyasiya məhkəməsində bildiyiniz kimi Seymur Həzinin və mənim verdiyimiz şikayətə baxılmışdı. 17 oktyabr 2019-cu il tarixli inzibati xəta haqqında qərardan verdiyimiz şikayətə və bizim şikayətimiz təmin olunmadı və qərar qüvvədə saxlanıldı. Həmin qərarla bilirsiniz ki, Seymur Həzim 15 sutka müddətinə inzibati həbs edilmişdi. Bugün isə bizə xəbər elədilər ki, həmin qərardan polis də şikayət edibdir. Biz indi gəlmişik məhkəməyə və cəmi bir 10 dəqiqə çəkən məhkəmə iclasında məlum oldu ki, sən demə, polis idarəsi də qərardan narazıdır və daha ağır cəza verilməsini xahiş edibdir və öz şikayətini onunla əsaslandırıb ki, birinci instansiya məhkəməsi inzibati xətanın xarakterini və Seymur Həzinin təqsirinin dərəcəsini nəzərə almayıbdır və çox yumşaq olan 15 sutka cəza veribdir. Ona görə də, yəni biz burada da bildirdik ki, dünənki kimi, bu inzibati həbslərin məqsədi, yeganə bir məqsədi var ki, Seymur Həzi təyin edilmiş mitinglərdə iştirak edə bilməsin. Onun iştirakının qarşısı alınmaq üçün bunlar baş verir və məhkəmə şikayət heç bir cür əsaslandırılmayıbdır. Məndə var bu şikayətin surəti. Heç bir əsaslandırma gətirilmədən və məhkəmə də bu şikayəti təmin elədi və cəzasını artıraraq 30 sutka elədi. Praktikada belə hala rast gəlmişdinizmi? Xeyr, birinci dəfədir ki, yəni yəqin birinci dəfədir ki, mitinglər belə dalbadal təyin edilir deyə bu praktikanda indi deməli başlayıblar eləməyə. Burada bir nüansa da toxunmaq lazımdır. Yəni indiyə qədər verdiyiniz apellyasiya şikayətlərindən heç birindən bir gündə olsa azaldılmayıb. Yəni burada da bir vəkillərin verdiyi şikayətə baxılanda qüvvədə saxlanır. Bəli, maraqlısı odur ki, vəkillərin şikayətləri həmişə rədd edilir, heç vaxt təmin olunmur, amma polisin verdiyi şikayət dərhal təmin olundu. Hətta orada Seymur Həzi özü bildirdi ki, orada protokol tərtib edilmiş adam Rauf Ağayev adlı polis əməkdaşını mən ümumiyyətlə görməmişəm. Çünki protokol ona əsaslanır ki, güya ki Seymur Həzi Rauf Ağayeva tabesizlik edibdi. Onun qanuni tələbinə deməli əməl etməyib, ona görə həbs olunubdur. Seymur Həzi isə bildirir ki, ümumiyyətlə Rauf Ağayev adlı adam orada olmayıbdır. Bu inzibati xəta hadisəsi baş verməyibdir və tələb elədi ki, həmin şəxs məhkəməyə çağırılsın və dindirilsin. Əlbəttə ki, vəsatət təmin olunmadı və ümumiyyətlə məhkəmə vəsatətə münasibət bildirmədi. Heç bir əsaslandırma gətirmədən sadəcə bildirdi ki, polisin verdiyi şikayət təmin olunur və cəzası 15 sutkadan 30 sutkaya qədər artırılır. Bu qədər. İndi aydındır ki, bu işdən Avropa Məhkəməsinə şikayət veriləcək. Yəni, bu şikayətdə hansı əsas götürüləcək? Hər iki... Birincisi, mən dünənki iclasda da bizim şikayətimizin əsası o idi ki, həbs qanunsuzdur. İkincisi, ədalətli məhkəmə araşdırılması hüququ təmin olunmayıbdır. Ümumiyyətlə, məhkəmə araşdırılması aparılmayıb. Sonra Avropa Konvensiyasının 11-ci maddəsi ilə təminat verilmiş sərbəst toplaşma azadlığına qanunsuz müdaxilə edilibdir. Yəni ki, Seymur Həzinin özü də bildirdi ki, bu sadəcə onun toplaşmada, mitingdə daha doğrusu, iştirakının qarşısını almaq üçün görülən tədbirlərdir. Qanunsuz tədbirlər. Bizim şikayətimiz də buna əsaslanacaq. Nigar xanım, siz çata bilmədiniz məhkəməyə. Necə qarşılayırsınız qərarı? Düzü, ilk dəfə idi Şəhla xanımın sözünə qüvvət. İlk dəfə idi mən, çünki belə bir şey yəni, praktikamızda yoxdur, görməmişdi. Düşünürdüm ki, ayın biri çıxacaq və ikisi mitingə çox güman ki, qatılacaqdıq və ikisi yenidən həbs olunacaqdı. Və həbsdən sonra 15 sutka verəcəklər, düşünürdüm ki, ən az 15 sutka verərlər, yəni 30 sutka da verə bilərlər. Buna köklənmişdim özümü. Sağ olsunlar, çox elə bizi nigaran qoymadılar. Ona görə də bugün məsələni həll elədilər. Əlbəttə ki, qanunsuzdur və buna da cavab verəcəklər. Mən bir şey əlavə edə bilərəmmi? Deməli, məhkəmədə apellyasiya şikayətinin verilmə tarixini soruşanda məlum oldu ki, polis tərəfindən verilmiş apellyasiya şikayəti 28 oktyabrda məhkəməyə daxil olubdu. Qərar isə qəbul edilmişdi 17 oktyabr tarixində və 28... Yəni, bax, bu müddət ərzində 17-sindən 28-inə kimi şikayət verilməmişdir. Amma 28-inə artıq məlum idi, düzdürmü? Artıq məlum idi ki, noyabrın 2-sindən mitinq təyin edilibdir. Və dərhal məlum olan kimi də, bax, bu şikayəti veriblər ki, həbsin müddəti uzadılsın.
Bu günləri Nicat Nizamovun Suraxanı rayon məhkəməsinin deməli onun barəsində 15 sutka inzibati həbs tənbehi verilməsi barədə qərarından ikinci dəfə apellyasiya baxışı oldu. Keçən həftə bizim verdiyimiz apellyasiya şikayətinə baxıldı və deməli biz orada inzibati xətanın hadisəsinin olmadığını və digər dəlillərimizi gətirməsinə baxmayaraq apellyasiya şikayəti təmin olunmamışdı. Bu dəfə bu günləri deməli Suraxanı rayon polis idarəsinin rəisi həmin qərardan təyin edilmiş inzibati tənbehin, yəni 15 sutkanın yüngüllüyündən az olmasından apellyasiya şikayəti vermişdi və bu günləri tələsik məhkəmə oldu. Apellyasiya şikayətinə baxıldı. Məhkəmə iclasında da biz öz dəlillərimizi bildirdik ki, bu verilmiş şikayət bu yenə də Nicat Nizamovun ictimai siyasi fəaliyyətinə görədir. Onun təmsil olunduğu partiyanın növbəti dəfə keçiriləcək o mitinglə kənarda qalmaq məqsədi daşığını və bununla da insan hüquqları və əsas azadlıqları haqqında Avropa Konvensiyasının 18-ci maddəsinin pozuntusunun olmasını məhkəmənin diqqətinə çatdırdıq. Lakin gözlənildiyi kimi də məhkəmə deməli inzibati həbs müddətini 30 günə qədər artırdı. Biz təbii ki, bundan razılaşmırıq və məcburuq Avropa Məhkəməsinə şikayət verməyə. Sizin təcrübənizdə, xüsusən siyasi işlərdə belə praktik olmuşdurmu? Biz bu birinci dəfə idi, yəni mənim üçün də bu ilk idi və ümumiyyətlə mən məhkəmədə də bildirdim, polis rəisinin təyin olunmuş tənbehin o həddinə müdaxilə eləmək səlahiyyəti yoxdur. 15 sutka az verilibdir, 30 sutka olmalıdır, 20 sutka olmalıdır. Bu məhkəmənin səlahiyyətinə aiddir. Bu ilk idi təbii ki, biz bunu tamamilə qanunsuz hesab edirik və məhkəmədə də bunu məhkəmənin diqqətinə çatdırdıq. Məcburuq, yəni öz mövqeyimizi Avropa Məhkəməsinə bildirək. Cavad bəy, bir sual da verim. Yəni, məhkəmədə elan olundu ki, şikayət verilib 24-ü oktyabrda və 24-ü oktyabrda da məhkəməyə daxil olub Bakı Apellyasiya. Burada müəmmalı situasiya yanır ki, bu günləri 29-udur, iş günü qutarıb. Biz hesab eləyirik ki, burada kifayət qədər şübhəli məqamlar vardı. Yəni, biz bunu bu məsələni də araşdıracaq. Biz hesab eləmirik ki, o şikayət vaxtında verilibdir. Rəsmiləşdirilsə də vaxtında verilməyib, çünki onun baxılma müddəti var, o həmin gün baxılır, dərhal baxılır. Bu gün işə artıq 5 gün keçibdir. Yəni bunlar hamısı... Yəni işin bu gecə saatlarında baxılması da onun sübutudur. Ona dəlalət eləyir ki, burada bu məsələ kifayət qədər şübhəlidir. Biz hesab eləyirik ki, şikayət vaxtı keçirməklə verilmişdir. İndi dəfələrlə apellyasiya şikayətləri veribsiniz inzibati həbslərdən. Yəni siyasilərdə elə olmuşdu ki, indiyə qədər bir gündə, iki gündə azalmayıb, amma burada polis rəisinin şikayəti dərhal təmin olundu, 15 gün artırıldı. İndiyənə qədər inzibati həbs müddətinin azaldılmasını mənim praktikamda olmayıb, amma çoxaldılması oldu artıq və bu oxşuyur ki, çox pis bir tendensiya halını alacaqdır. Çünki eyni gündə bu günləri digər bir inzibati həbs müddəti də 15 gündən 30 sutkaya artırıldı.